Herkese salam, kanalıma hoş gelmişsiniz. Yeni bir video ile karşınızdayım. Bugün size şeker hastalığından ve ona təsir eden qidalardan danışacağım. Şeker hastalığı son illerde bütün dünyada, o cümleden ülkemizde çok artmıştır. Hastalığın bu kadar çok artmağı tamamıyla yaşayış tərzimizə görədir. Yaşayış tərzi dedikdə hərəkətsizliyimizi ve qidalanmamızı nəzərdə tuturam. İlk önce şeker hastalığına səbəb olan qidaları ve faktorları nəzərdən keçirdik. Şəkər və şirniyyatlar, karbohidratlı qidalar, yəni ağundan hazırlanan çörək, xəmirli yeməklər, makaron kimi qidalar, ağ düyü, şəkərli içkilər, trans yağlar, heyvan yağları, pendir, qırmızı ət, işlənmiş ətlər, yumurta, hərəkətsizlik, şəkər xəstəliyinə səbəb olan bu qidalardan və faktorlardan mümkün olan qədər uzaq qalmaq lazımdır. Bugün sizlərə xəstəliyə səbəb olan faktorlardan və qidalardan danışdım. Kanalıma abunə olaraq şəkər xəstəliyini azaldan və xəstəliyi bitirən faktorlardan danışdığım digər videolarda izləyə bilərsiniz. Ümid edirəm videomu bəyənəcəksiniz.